Haber verdiğimiz kimi, dünen canlı yayımda, her şey dahil verilişinde İlza Seyidcahan, Manav Ağayev ve Mətanət Əsədova arasında dava düşmüştü. Biqaz haber verir ki, müğənnilər arasında qalmaqal devam edir. Belə ki, İlza Seyidcahan, Manav Ağayevin arxiv fotosunu paylaşarak verilişdə olanlar haqqında açıqlama verir. Mən bugün Manav müəllimi gözlədim ki, gələr bu sənət müzakirəsinin xoşa gəlməz notlarını üzərindən silər. Elə ona görə mən verilişə zəng etdim ki, çox dəyərli aparıcımız Tarix Əliyev hər dəfə bütün dünya azərbaycanlılarının geniş, gözəl müzakirəsinə səbəb olacaq dərəcədə apardığı verilişə məni canlı qoşsun ki, sənət gerçəklərinin çalarlarını bir daha başa salam. Çünki gözəl bir müzakirəyə səbəb olacaq mövzu açılıb. Bütün sənətkarlar dəyib bir-birinə. Ancaq uzun zamandır efirdən davranışına görə uzaqlaşdırılan həyatda mənə böyüyümsən, siz deyə müraciət edən, efirdən isə mənə sən deyən adlandıran repertuarı çox kasıb və acınacaqlı olan birisi müzakirəmizi küçə söhbətinə gətirdi. Ancaq mən bir daha tərbiyəli insan olaraq Xəzər televiziyasının kollektivindən Tarix Əliyevdən başda çox hörmətli dəyərli rəhbəri Murad Dadaşovdan üzr istəməyi özümə borc bilirəm ki, gəlişinizin ilk günündə sizə və kollektivinizə narahatçılıq gətirdik. Eşşəyə minəndə lovğalanan ata minəndə ağlı çaşar.